Biri var idi, heç kəsi yox idi. Qəflətən xəstəliyə düçar olan körpədən ana-ata da imtina eləmişdi. İnternatın soyuq divarları, sevgidən qayğıdan məhrumiyyət artıq ona körpə yaşında həyatın qara üzünü göstərdi. Salam, mən Samir Əliyev, Hüseyin oğlu. 1976-cı ildə Moskva şəhərində anadan olmuşam. İnsan var birinci sinifdən qalxsın yuxarı, insan var partlardan çıxsın. Mən partlardan tək üzə çıxmışam. Mən uşaqlıqda uşaq paralisi keçmişəm, deski paralisi keçmişəm, uşaq ifisi keçmişəm illərlə. Mən birinci sağlamlığımdan mübarizə apardım ki, mən əllər belə düşməyim. İndiki uşaqlara iynə vurmaqdır, uşaqları incitmək, belə şeylər yoxdur. Amma əvvəl onları mən yaşamışam, görmüşəm. Kimsəsiz qalan balaca Samir ilk səbəbsiz nifrətlə də məhz internat məktəbində rastlaşdı. Bir də mənim direktor mənə dedi ki, sən hamıdan şirincən, hamıdan yaraşıqlısan. Amma niyə görə mən sənə bu qədər nifrət edirəm? Hələ də o sözü mən özümdə tapa bilmirəm. Samirin uşaq şuuru bu taleyi yaşadığı üçün ona nifrət edənləri anlamaqda çətinlik çəkirdi. Əgər insanın qəlbi ana tərəfindən, valideynlər tərəfindən sınıbsa, həyat tərəfindən sınıbsa, o artıq insanların elədikləri artıq onun üstünə gəlməkdir. Bu nifrətdən qurtulmaq istəyən Samir hasardan çölə, bilmədiyi həyata can atırdı. 16 yaşın tamamında o gün yetişdi və o seçim qarşısında qaldı. Mənə iki yol göstərdilər. Dedilər ki, ya sən dayanmalısan, biz səni yollayaq əllər evində, gel ömrünün axırına kimi əllər evində qal, oğran da qocalar evinə. Yerə sən mübarizə aparmalısan həyatla. Mən düşünmədən dedim ki, mən mübarizə aparmağa hazıram. Mübarizə meydanına atılan Samir düz 40 il səhərlər tikiş fabrikində, axşamlarsa çörək zavodunda fəhlə işləyərək yaşam mücadiləsi apardı. Allahdan demək olar ki, hər şeyi arzuladım mən. Allah mənə 40 ilə qədər vermədi. 40 ilə qədər. O, nəhayət həyatın ona hazırladığı çətinliklərdən və səbəbsiz təhqirlərdən usanaraq özü üçün yalançı bir dünya yaratdı. Bu yalançı dünyanın qəhrəmanı, uydurma bir obraz, Samir Aldo oldu. Samirə oran yükü atdım Samir Aldo'nun boynuna. Samirin əlinin zəhməti ilə, alnının təri ilə qazana bilmədiklərini Samir Aldo bir anda qazandı. Üç dənə çörlə aşırdı, üç hərbdən ibarət. Qəhrəman, 40 ilin qəhrəmanı oldum həyatımda. Bir de ay mənim canlarım. Ay mənim canlarım. Yəni bu mənim canlarım məni nə qədər yıxmaq istədilər, amma yıxa bilmədilər. Öz tənqidlərinə, təhqirlərinə. Bəli, bugünkü nağılımızın qəhrəmanı da elə iki obrazdır. Kimsəsiz və tənha, real Samir obrazı və artıq milyonların tanıdığı uydurma Samir Aldo obrazı. Samir Əliyev sərhətli, hörmətli, sakit, heç kimi işinə qarışmayan bir insandır. Şov biznesdən uzaq bir insandır, hər şeydən uzaq bir insandır. Amma Samir Aldo'nun obrazı şovdur. Sadəcə o şovdur ki, insanların o şov mənim həyatımdan şov yaradıblar deyə, o şovunu da o insanlara mən təqdim edirəm. Samir Aldo obrazını sevənlər də oldu, sevməyənlər də. Onu günü-gündən daha çox məşhurlaşdıran cəmiyyət elə ulduz etdikləri obrazı təhqir etməyə başladı. Səndən fəxr edəcəm, sənin söyüşlərindən fəxr edəcəyik, yoxsa sənin avara olmağına fəxr edəcəyik. Kimsən sən? Samir Aldo'ya ünvanlanan təhqirlər ətrafın nifrəti ilə böyümüş Samirə də təsirsiz ötüşmədi. Mən 3 dəfə insus keçmişəm. 3 dəfə mənim ağzım əyilib. Çünki mən istərsəmə mən oxuyuram. Nə qədər mən desəm ki, mən fikir vermirəm, amma mənim fikir verməyim mənim işimdəkinə
təsir edir. Samir Samiraldoya görə sağlamlığını təhlükəyə atdı. Bəs bu uydurma obraz ona nə qazandırdı? Samir Əliyev gedirdi 70 kiloluq un daşıyırdı. 70 dənə, 80 dənə un daşıyırdı. Onun bəhrəsini nə görürdü? 1 manat, 2 manat pul verirdilər ona. Amma Samir Əliyev gedir bir dənə... Açırdı! Fren gedər, qanaraq deyirdilər ona. İnsanlara təəccüblənirəm, yoxdur mən bu taliyyəmə təəccüblənirəm. Bilmirəm. Samiral da məşhurluq, maddiyyat qazanaraq arzularına çatarkən Samirin arzularını və xoşbəxt həyata ümidlərini öldürdü. Mən bildim ki, bunlara hamısına son qoyulacaq. Bunlar ailə olmayacaq heç vaxtı. Mən bunları yaxına hazır edim mən. Mən heç kimə bir-bir insanlara mən sübut eləyə bilmərəm. Mən ne deyəm? Mənəm. Gördünüz kimi. Bu mən. Nə yaxşı ki, mən bu burada əziyyətlərdən getdim, çıxdım. Mən narkoman olmadım. Mən arkaş olmadım. Mən oğru olmadım, maniak olmadım. Mən insanlara pislik eləməyi bacarmıram. Görmüşsünüz bir dəfə olsun, mən əxlaqsız bir dənə şəkil qoyum, əxlaqsız bir hərəkət edeyim, insanların fikirləşdiyi üzdən irahlıq edeyim. Əgər bir kişiliyi zorlamada görürükdə, əgər bir kişiliyi qadına cür atmaqda görürükdə, qadını təhkil eləməkdə görürükdə, mən tüpürüm o kişiliyə. Bir tərəfdə, ətrafda milyonlarla sevəni və sevməyəni olan məşhur Samiralda, digər tərəfdə isə tənha, kimsəsiz Samir. Samiralda təhqirləri öz üzərinə götürərək Samiri nifrətdən qorumağa çalışdı. Samir ilk dəfə çıxıb üzə. Amma Samir bundan da sonra çıxmayacaq, çünki Samiri bir dəfə gördülər, orada mənim illərlə dostluq etdiyim, 99-cu ildə eləyirəm Pirana, o mənə o qalar edirəm. Amma mən yenə deyirəm, məni heç bir pul, heç bir qanalar məni Samiri üzə çıxarda bilməzdir. Çünki mən Samiri gizlədirəm, gizlədirəm təhqirlərdən, tənqidlərdən, adını qoruyuram mən. Çünki mənim çox gözəl adım var, Samir, çox gözəl familiyam var, Suradım, Əliyev. Onun qədər mən buğdanı qoruyuram. Qoy, çöksünlər, Samir Aydın. Təəssüf ki, artıq Samiri biz yalnız Samir Aydının dinlədiyi mahnılarda görəcəyik. Görərəmi mahnıdan.